Mövzumuz olur Şirvanşahlar. Şirvanşahlar dövləti 11-12-ci əsrlərdə. Keçən dərsdə biz Şirvanşahlar dövlətinin yaranması, hansı sülalələr tərəfindən idarə olunması haqqında danışdıq. Bu dərsdə isə Şirvanşahlar dövlətinin 11-12-ci əsrlərdə hansı hökmdarlar idarə edib bunlara nəzər salaq. Şirvanşahlar dövlətinin əsasını qoyan sülalə oldu Məzyədlilər sülaləsi. Məzyədlilər sülaləsi 861-ci ildən 1027-ci ilə qədər dövləti idarə etmişdi. 1027-ci ildən 1382-ci ilə qədər isə Kəsranilər sülaləsi idarə etdi. Neçənci illər ərzində? 1027-1382-ci illər ərzində. Kəsranilər sülaləsinin ilk nümayəndəsi 1-ci Mənüçöhr idi. Deməli, kim oldu? 1-ci Mənüçöhr oldu. 1027-1034-cü illərdə hakimiyyətdə olmuşdu. Kəsranilər sülaləsindən bir şey yadımıza salaq. Kəsranilərin dövründə yenə də Şirvan ya da illi işğallarına məruz qalır. Amma bu sülalənin nümayəndələri necə eləyir? Müxtəlif dövlətlərin hakimiyyətini tanımaqla, onlara xərac ödəməklə uzun bir müddət öz mövcudluğunu qoruyub saxlamışdı. İlk nümayəndəmiz oldu kim? 1-ci Mənüçöhr. 1-ci Mənüçöhrün dövründə Şirvanşahlar kimin hücumuna məruz qaldı? Slavyanların hücumuna məruz qaldı. Mənüçöhr Slavyanların hücumunun qarşısını almaq məqsədi ilə Araz çayı qarşısında bəndlərlə kəsib Arazla irəliləməsini dayandırmağa çalışırdı. Bu oldu Mənüçöhrün dövrünə aid olan hadisə. Birinci hökmdar kim oldu bu sülalənin ilk nümayəndəsi? Birinci Mənüçöhr. Birinci Mənüçöhrün dövründə Slavyanların hücumuna məruz qaldı Şirvanşahlar dövləti və birinci Mənüçöhr Araz çayının qarşısını bəndlərlə kəsib onların Arazla irəliləməsinin qarşısını almağa çalışırdı. Növbəti hökmdarımız birinci Fərbürüzdür. Birinci Fərbürüz 1063-1096-cı illərdə hakimiyyətdə olmuşdu. Onun hakimiyyət illəri ərzində 1066-cı ildə Şirvanşahlar dövləti Səlcuqlara tabi olur. Birinci Mənüçöhr Slavyanların hücumuna məruz qalır. Birinci Fərbürüz isə 1066-cı ildə Səlcuqların hücumuna məruz qalır. Bu zaman birinci Fərbürüz Şirvanşahlar deməli Səlcuqlara ciddi müqavimət göstərdiyinə görə o Səlcuq hökmdarları tərəfindən Alparslan tərəfindən Şirvanşah titulu ləğv olunur. Amma daxili müstəqillik saxlanılır. Sadəcə məlik adlandırılır. Nə qədər xərac verir? Hər il sultan xəzinəsinə 40 min dinar xərac verməyə başlayır. 1066-cı ildə məhz Şirvanşah 1-ci Fərbürüzün dövründə. Bir də biz sizlərlə keçmişdik ki, 1-ci Fərbürüzün dövründə 1075-ci ildə Dərbənd tamamilə Şirvanşahlara birləşdirilir. 11-ci əsrin sonu, artıq 12-ci əsrin əvvəllərində Səlcuqların tənəzzülündən istifadə edən Şirvanşahlar yenidən müstəqilliyi əldə edir. Hətta müstəqil siyasət yeritmiş hökmdarlardan kimlərdən adını çəkə bilərik? 2-ci Mənüçöhr və 1-ci Afridun dövründə. Artıq bu Şirvanşahlar dövləti müstəqil idarə edirdilər. Gürcü çarları Şirvanşahlar dövləti ilə yaxınlaşmağa çalışırdılar. Kimlərin dövründə? 2-ci Mənüçöhr və 1-ci Afridunun dövründə. Buradan bir də nələrə diqqət yetirək, Gürcüstan Şirvanşahlarla yaxınlaşmasının bəs səbəbi nə idi? Çalışırdı ki, Gürcülər Şirvanşahlardan istifadə edib Səlcuqlara qarşı birgə mübarizə aparsınlar. Məhkirli siyasət olan 4-cü David, Bizans İmperatoru Aleksey Komnin, Qıpçaq hökmdarı Atraq bir də Qərbi Avropa Səlbçilərlə ittifaqa girib hücumu hazırlaşırdı. Hətta biz buradan nələrin adını yadımıza salaq. Məqsəd nə idi? Məqsəd Türk-Müsəlman amilini Cənubi Qafqazdan sıxışdırıb çıxarmağa çalışırdılar. Bizim torpaqlarımız, Azərbaycan torpaqlarını bölüşdürməyə çalışırdılar. Məhz buna görə də məhkirli siyasət olan David deyirəm. 1120-ci ildə Afridunun Səlcuqlarla ittifaqını pozmamasını bəhanə edir 4-cü David. Şirvana hücuma keçir, Qəbələ qarət olunur. Deməli, 4-cü David 1120-ci ildə hücuma keçir ki, Afridun niyə Səlcuqlarla ittifaqı pozmadı? Qəbələ qarət olunur. 1124-cü ildə isə yenə 4-cü David hücuma keçir. Niyə? Bu dəfə də Səlcuqlarla ittifaqı pozmuşdu, artıq Şirvanşahlar təhlənmişdi, tək qalmışdı. Bundan istifadə edir, 4-cü David hücuma keçir. 1121-ci ildə Didiqor döyüşü baş verir. Didiqor döyüşündə Gürcülər və onların müttəfiqləri. Müttəfiqlər deyiləndə kimlər nəzərdə tutulur? Yuxarıdakı adların çəkdik ha, Qıpçaq türklərindən olan Atraq, Asetinlər, Qərbi Avropa səlibçiləri, sonra Bizans İmperatoru Aleksey Komnin və s. Bunlar Səlcuq qoşunlarına qalib gəlirlər. Nəticədə 1122-ci ildə Tiflis Müsəlman Əmirliyi ləğv edilir.
Tiflis Müsəlman Əmirliyi, Tiflis Müsəlman Əmirliyi dedik ki, 11-ci əsrin 60-cı illərində Cəfərilər müstəqil yeməyil edirlər, 80-ci ildə tamamilə müstəqilləşmişdi. Tiflis Müsəlman Əmirliyini idarə edən bir də sülalələrin adını çəkmişdik biz. Kimlər idi? Şüeybilər, Cəfərilər və Şeybanilər idi. 1122-ci ildə artıq Tiflis tamamilə Gürcü dövlətinin tabiyyəninə keçir, hətta Gürcü dövlətinin paytaxtı elan olunur. Gürcülərin paytaxtı elan olunur. Bundan sonra 11-ci əsrin ikinci yarısından Səlcuqlara vergi verməyə məcbur olan Gürcülərin Səlcuqların asılılığına da son qoyulur bu hadisə ilə. Keçək, necə oldu ki, Şirvanşahlar Səlcuqların ittifaqı pozdu. 12-ci əsrin əvvəllərində hakimiyyətə 1-ci Mənüçöhr gəlir. 1-ci Mənüçöhr, daha doğrusu üzr hesab edin, 3-cü Mənüçöhr. 3-cü Mənüçöhr, İraq Səlcuq Sultanlığının zəifləməsindən istifadə edir. 4-cü Davidin Azərbaycanla bağlı siyasətini düzgün qiymətləndirə bilmir. O düşünmür ki, 1120-ci ildə 4-cü David Azərbaycana hücuma keçmişdi. Bunu düşünmədən Səlcuqların ənənəvi dostluğu pozu Gürcülərlə yaxınlaşır. Səlcuq İmperatorluğu ilə ittifaqı pozdu, onlardan üz döndərdi. Və illik 40 min dinar dəyərindəki o bacı verməkdən imtina edir. Kimlə yaxınlaşır? Gürcü hökmdarla. Gürcü hökmdarı 4-cü Davidlə ittifaqı möhkəmləndirir. Şirvanşah 3-cü Mənüçöhrün zamanında Şirvan-Gürcüstan münasibətlərində yaxınlaşmasında mühüm rol oynayan səbəblər var idi. Birincisi, həmin dövrdə artıq Səlcuq imperatorluğu zəifləmişdi. Səlcuqlar zəifləyir. Bir də 3-cü Mənüçöhrün həyat yoldaşı Tamar məhz Gürcü qızı idi. Tamarın Gürcü qızı olması. Bax bu, Şirvanşahların Gürcülərlə yaxınlaşmasının ən əsas səbəblərindən biri idi. 1123-cü ildə İraq Səlcuq Sultanı, 3-cü Sultan Mahmud Şirvana hücuma keçir. Baxın, burada diqqət yetiririk. İraq Səlcuq Sultanı deyir artıq. İraq Səlcuq Sultanı. Sultan Mahmud Şirvana hücuma keçir. Sultan Mahmudun Şirvana hücum etməsinin səbəbi bir 3-cü Mənüçöhrün ittifaqdan çıxması idi, bir də illik xərac ödəməməsi idi. Buna görə hücuma keçir. Ancaq Şirvanşahlar Gürcülərlə birlikdə Səlcuqları məğlubiyyətə uğradırlar. Sultan Mahmud Şirvanı tərk edən kimi Gürcü çarı 4-cü David fürsətdən istifadə edir. 1124-cü ildə Şirvana, yəni Azərbaycana hücuma keçir. Bu zaman Şamaxı, Şabran şəhərləri bir də Buğurt qalası ilə keçirilir. Bir daha yadımıza salaq, Şamaxı, Şabran və Buğurt qalası ələ keçirilir. 4-cü Davidin 1124-cü il yürüşü zamanı. Qəbələ nə vaxt qarət olunmuşdu? 1120-ci ildə. 1124-cü ildə isə Şamaxı, Şabran şəhəri, Buğurt qalası. Və Şirvanda, eləcə də qalalarda güclü Gürcü qarnizonları yerləşdirilir. Ancaq 4-cü Davidin 1125-ci ildə ölümündən sonra Gürcülər Azərbaycanı tərk edir. Neçənci ildə? 1125-ci ildə. Yadımıza salaq nəyi? 1125-ci ildə 4-cü David ölür və Gürcülər Azərbaycanı tərk edir. 1357-ci ildə Canı bəyin ölümündən sonra Qızıl Ordu qoşunları Azərbaycanı tərk edir. 1725-ci ildə Pyotrun ölümündən sonra Rus qoşunları Azərbaycanı tərk edir. Bu da oxşardı. 1796-cı ildə 2-ci Ekaterinanın ölümündən sonra yenə də Rus qoşunları Azərbaycanı tərk edir. Mən hər zaman deyirəm ki, işimiz Allaha qalır. Yəni, müdaxiləçi hücuma keçən hökmdar ölür və nəticədə qoşunlar Azərbaycandan çıxarılır. Daha sonra bir də nə yadımıza salaq? Həm Mənüçöhrün, yəni həm Azərbaycanda Şirvanşahlarda, həm də ki Gürcülərdə hakimiyyət dəyişikliyindən sonra Gürcülərlə Şirvanşahlar yenidən yaxınlaşır. Bir, artıq Demetrə hakimiyyətə gəlir Gürcülərdə. Demetrə hakimiyyətə gəldikdən sonra Şirvana olan iddialarına nə çəkirlər? Hər iki dövlət arasında normal münasibətlər yaranır. Artıq 12-ci əsrin ortalarında Şirvanşahlar dövləti Cənubi Qafqazda ən qüdrətli siyasi amilə çevrilir. Kimin hakimiyyəti dövründə bunlara nəzər salırıq? 12-ci əsrin ortalarında və ya da ki 12-ci əsrin ikinci yarısından sonra 12-ci əsrin ortalarında fikir desək daha düzgün çıxar. 12-ci əsrin ortalarında Cənubi Qafqazda ən qüdrətli siyasi amilə çevrilibdi. 1160-cı ildə 3-cü Mənüçöhrün ölümündən sonra taxta cuğrunda mübarizə başlayır. Tamarın övladları və onun kiçik oğlu Qıpçaqların qüvvəsi ilə çalışırdı ki, Şirvanı Gürcüstana tabi eləsin. Amma Şahın böyük oğlu 1-ci Axistan
Atabeylerden her bir yardım alırım. Şemseddin Eldəniz'den her bir yardım alarak Şirvanşahlarım Gürcistan'ın birleşmesinden belə deyim, xilas edir. Birinci Axistan 1160-1196-cı illerde hakimiyyatında olmuştu. Bir daha yadımıza salaq, 1160-1196-cı illerde hakimiyyatında olmuştu. Atası 3. Mənüçöhrdən fərqli olarak Səlcuqlarla münasibətləri bərpa edir, dostluq münasibətləri yaradır. Bir sözlə, birinci Axistan hamının dostluq münasibətləri qurur. Həm Səlcuqlarla, həm Gürcülərlə, həm də Eldənizlərlə. Səlcuqlar, Eldənizlər Gürcülərlə dostluq münasibətləri yaradan kim oldu? Birinci Axistan oldu. Dərbənd keçidini təmir elətdirir, möhkəmləndirir. Bu da oxşardım Yusif ibn Əbu Sacilə. Yəni sacilərlə oxşardım. Ölkə ərazisində çoxlu qalalar tikdirir, müdafiə sədlərini bərpa elətdirir. 1173-cü ildə Gürcüstanda qiyam baş verir və 3-cü Georgiyə yardım göstərir, kömək edir. Buna görə də Gürcülər 3-cü Georgi 1175-ci ildə Slavyanların Azərbaycana hücumu zamanı, Slavyanların hücumunu zamanı 1-ci Axistana yardım edir və birlikdə Slavyanları məğlubiyyətə uğradırlar. Uzun bir müddət Slavyanların Rusların ayağı Azərbaycandan kəsilir. 1192-ci ildə Şamaxı şəhərində zəlzələ baş verir. Həmin zəlzələdən sonra paytaxt Bakıya köçürülür. Əvvəlcə yadımıza salaq, Şamaxıya nə vaxt paytaxt köçürülmüşdü? 918-ci ildə. Şamaxıdan isə 1192-ci ildə paytaxt Bakıya köçürülür. Bu da oxşar da 1859-dan. 1859-cu ildə quberniyanın mərkəzi Şamaxı şəhəri idi. Bu Şamaxı şəhərində daha doğrusu zəlzələ baş verdiyinə görə 1859-cu ildə mərkəz köçürülür artıq Bakıya. Ümumiyyətlə, Şamaxı seismik bölgədir. 1992-1667 və 1859-cu ildə burada zəlzələlər baş vermişdi. Birinci Axistan və onun varislərinin dövründə artıq Azərbaycanın şimal torpaqlarında bir siyasi sabitlik dövrü başlayır. Bu da mədəniyyətinin inkişafına öz müsbət təsirini göstərir. Şirvanşahlar haqqında məlumatımız bu qədər.